Salam müəllimlər, hər vaxtınız xeyirli olsun. Kurikulumdan mövzura 28-ci sınağın izahını verirəm sizlərə. 1-ci sualımız kifayət qədər çaşdırıcı tipdə olan ə, çətinlik səviyyəsinə görə ən yüksək çətinlik səviyyəsinə aid edilən suallardandır. Uyğunluq istənilir bizdən. 4 fikir verilib. Burada həm zehni inşaf mərhələsini görürük, həm xarakterin mərhələlərini görürük. Uyğunluq gözlənildiyi təqdirdə Yəni fikrin qarşısında doğrudusa doğru, doğru yanlışdusa yanlış yazılmalıdır. Uyğunsuzluq istənilirsə, əgər o zaman tamamilə əksinə, doğru fikrin qarşısında yanlış, yanlış fikrin qarşısında isə doğru olanı götürməliyik. Biz indi normal uyğunluq gözlənən prosesləni işləyirik. Uşaq çeşidləmək üçün oyuncaq kublardan istifadə edir. Çeşidləmək üçün oyuncaq kublardan istifadə edir. Bu zəhni inkişafın mərhələsinə görə ilkin əməli mərhələyə uyğundur. Çünki ilkin əməli mərhələdə olan uşaqlar ə, çeşidləməyi, kublardan istifadə edib nəsə bir şey üst-üstə qoyur, yaxud nəsə bir konstruksiya qurur. Yəni bu yaş mərhələsinə uyğun olan bir ə, fəaliyyətdir. İlkin əməli mərhələ də xarakterin formalaşmasının beş mərhələsindən ikinci mərhələ olan özünə yönəlməyə yaşına görə, yaş səviyyəsinə görə uyğun gəlir. Yəni birinci fikirdə doğrudur, elə doğru olaraq da qeyd olunub. Bir də uyğunluq gözlənilib. Uşaq özünü hamıdan çox düşünür. Burada artıq biz egosentrizmi görürük. Bu hissçi hərəkət yox olmalıdı ilkin əməli mərhələdə və əxlaqi dəyərlər yox olmalıdı özünə yönəlmə mərhələsində. Qarşısında yanlış olduğu təqdirdə doğru verildiyi üçün burada uyğunluq pozulubdu. Bu bizə lazım deyil. Uşaq əşyaları ümumiləşdirib, əsaslı şəkildə qruplaşdırmağı bacarır. Bəli, bu konkret əməli mərhələdədir. E, yəni biri var çobud ümumiləşdirmə aparmaq, ilkin əməli mərhələdə olduğu kimi. Biri var əsaslandırılmış ümumiləşdirmə aparmaq, məsəl üçün rəngləri tonlarına görə fərqləndirmək, nəqliyyat vasitələrini ayrı-ayrılıqda fərqləndirə bilmək və s. Konkret əməli mərhələdə ənənələrin ayaqlaşma mərhələsi ilə üst-üstə düşür. Yəni bu əslində doğrudur, qarşısında yanlış yazıldığı üçün burada uyğunluq pozulub. Bu da bizə lazım deyil. Uşaqda abstrakt düşüncənin əsası qoyulur konkret əməli mərhələdə. Konkret əməli mərhələdə ac əncədə getdik kimi ənənələrlə ayaqlaşma dövrü ilə üst-üstə düşür. Yəni xarakterin mərhələsi olaraq. Burada yanlışdır, elə qarşısında da yanlış yazıldığı üçün uyğunluq gözlənib. Uyğunluq gözlənən variantlarımız 1, 4. 2-ci sualımız. Verilən variantlarda hansı iş üsuluna aid olan fikir yoxdur? Kommunikasiya məzmununun strukturunu qurmaq üçün səmərəlidir. Kommunikasiya məzmununun strukturunu qurmaq üçün səmərəlidir. Düşün cütləş paylaş texnikasından istifadə edilir. Ideyalar bir yerə yığılıb ardınca müzakirə başadılır. Şagirdin düşünməsini optimizələşdirir. Komunikasiya ünsiyyət texnikasıdır bu qızıl dairədir. Düşüncə itlaq paylaş texnikasından sinif kürsülərində istifadə edilir. Ideyalar bir yerə yığılır, kreativlik ə, nümayiş etdirilir, beyin həmləsində düşünmə optimallaşdırılır birbədə. Biz gördüyümüz kimi aksiyona aid burada heç bir xüsusiyyət yoxdur. Ona görə aksiyon düzgün cavabdır. Sual 3. Verilən rəylərdən effektiv olmayan rəyləri müəyyən etmək tələb olunur. Əhsən. Söz birləşmələrini və müləkkəb adları hamıdan yaxşı müəyyən edirsən. Sinifdə bunu ən yaxşı sən bacarırsan. Bacıllılar, bu effektiv olmayan rəydir. Zaten bizə də effektiv olmayanlar lazımdır. Çünki uşağa dərs sinifdə ən yaxşı bunu sən bacarırsan, yəni başqaları ilə kobud bir şəkildə müqayisə aparır və eyni zamanda da ə, Sən ən yaxşı bunu bacarırsan. Demək, biraz düzgün tərəfləmə hesab olunmur. Şəxsi keyfiyyətə yönəlmiş, emosionallıqla bildirilən rəydir. Əsas faktları tapmaqla fikrinin məntiqiliyini əsaslandırırsan. Mətindəki əsas fikri yoldaşlarının anlaya biləcəyi şəkildə çatdirsən, diqqəti daha yaxşı cəlb edərsən. Burda da həssaslıq var, birinci müsbət tərəf vurğulanıb, səfhinə görə istiqamət verilib, gələcəyə yönəltmə var. Bu effektiv rəydir. Fikirlərini dəqiqləşdirmək üçün suallar tərtib etməyin yaxşıdır. Fikirlər arasındakı məna əlaqəsinə diqqət yetirsən, daha yaxşı nəticə əldə edərsən. Burda da eyni ilə yuxarıdakı rəy kimi həssaslıq qorunlub, saxlanılıb, istiqamət, verillik gələcəyə yönəldilib və effektiv rəydir. Yazdığın mətn qüsursuzdur. Lakin mövzuya əsasən mühakimə xarakterli mətn yazmalı idin. Mətnində öz mövqeyini heç bir formada bildirməmsən. Baxın, uşağın səfinə heç bir istiqamət verilməyib. Yəni gələcəyə yönəltmə yoxdur. Eyni zamanda səfinə görə bir keçmişdə qalmışlıq, yəni bir mühakimə edirik, niyə bunu səf elədin, niyə belə səf elədin. Yəni burada bir keçmişə yönəllik də var. Bu effektiv olmayan rəydir. 1 4 effektiv olmayan rəylərdir ki, şərtə uyğunluğu ödəyir. Sual 4. Müəllim şagirdin hər bir uğuru zamanı valideyni bir mesajla təbrik edir. Şagirdin bu nailiyyəti əldə etməsi üçün göstərdikləri dəstəyə görə minnətdarlığını bildirir. Müəllimin bu addımı atması haqqında doğru olan fikirləri müəyyən edək. Maraqlı suallarımızdan biridir. Müəllim bunu etməyə məcburdu, əks halda özünü valideynlə yaxşı müəllim kimi sübut edə bilməz. Yanlış fikirdir. Yəni müəllim əslində buna məcbur deyildi. Sadəcə müəllim özü istəyərək bu addımı atmışdır. Müəllim valideyni məlumatlandırmaq vəzifəsini yerinə yetirir, valideynin hüququnu təmin edir. Bizim həqiqətən də valideynləri məlumatlandırmaq vəzifəmizdir. Valdeyin də övladı haqqında məlumat almaq hüququdur. Yəni valideyin öz vəzifəsini yerinə yetirib valideynin hüququnu təmin edir. Müəllim etik davranış qaydalarından peşəkarlıq fərdi məsuliyyəti əmlə etmiş olur. Bəli. Yəni öz cavabdehliyimizdə olan, öz fərdi məsuliyyətimizdə olan bir işi yerinə yetirmək peşəkarlıq, fərdi məsuliyyətə aiddir. Müəllim Şagird maliyyəti barəsində məlumatlı olmaq hüququndan istifadə edir. Bizim belə bir hüququmuz yoxdur. E, yəni burada uyğunsuz bir cavabdır. Müəllim etik davranış qaydalarından bədəni davranışa əməl etmiş olur. Burada da mədəni davranışın heç bir xüsusiyyətini biz müşahidə etmirik. Müsbət gücləndirmə tətbiq etmiş olur. Bəli. Behaviorizm nəzəriyyəsinə görə uşaq haqqında, uşağın müsbət maliyyəti haqqında təbrik etmək, baldına xoş fikir bildirmək müsbət stimullaşdırma hesab olunur. Müəllim müsbət cəzalandırma tətbiq edir. Xeyr, burada heç bir cəza yoxdur. Düzgün cavab 2, 3, 6 E variantı. Verilən tapşırıqlardan hansılar aşağı təfəkkür səviyyəsinin formalaşmasına xidmət edir? Aşağı təfəkkür səviyyəsinə aid olan tapşırıqlar qidraçı sahənin xatırlamaq, anlamaq, tətbiq etmək mərhələsini özündə əksildir. Yəni biz bunlardan xatırlamaq, anlamaq, tətbiq etmək olanları seçməlik. Əlaqəni gözləmək mətnə yazılı əlavə edir. Burada mətndə yazılı bir əlavə edir. Bu əlavəni özündən edir. Yaradıcılıq var. Bunu götürə bilmərik. Aşağı təfəkkür səviyyəsinə yönəl fəaliyyət deyil. Mətndəki fikri dəqiqləşdirmək üçün suallar tərtib edir. Yəni bu anlamaq mərhələsinə aidi görüm mətndə fikirlənmədən ibarətdir. Anlamağa çalışır mətni. Bəli, anlamaq aşağı təfəkkür səviyyəsini formalaşdırır. Mövzü ilə bağlı fikirlərinə əsaslandırır o qiymətləndirməkdir. Qiymətləndirməyə aşağı yox, yuxarı təfəkkür səviyyəsinə aid tapşırıqdır. Söz birləşməsinin növünü müəyyən edir. Bəli, söz birləşməsi hansı növə aiddir, bunu müəyyən edirsə, anlayıbdır demək, söz birləşmələri haqqında olan informasiyaları. Bu da aşağı təfəkkür səviyyəsinə uyğun olan fəaliyyətdir. Dialoqdakı faktları müasir dövrlə müqayisə edir, əlaqələndirir. Müqayisət etmək, əlaqələndirmək, anlamaq mərhələsinə uyğundur aşağı təfəkkürlü fəaliyyətlərdir, amma esse yazmaq isə yuxarı təfəkkürə, yaradıcılığa uyğun olduğu üçün bunu götürə bilmərəm. Aşağı təfəkkürü 2, 4, 5. Cavab D variantı. Sual 6. Hansı strateji scaffoldingə aid deyil? Mətn oxunulmadan öncə şagirdləri terminlərinə tanış etmək scaffoldingdir. Yəni onlar artıq ə, o terminlərin mənasını başa düşdükləri üçün mətni yaxşı anlayacaqlar, yaxşı başa düşəcəklər. Bu bizim onlara sanki bir növ dəstəyimizdir. Şagirdin soruşduğu suala digər bir sual ilə cavab vermək burada müəllimin yönəldici sual verməsi nəzərdə tutulur. Yəni sual verir şagird mənə, həsir cavab vermirəm. Bir yönəldici sual verirəm, uşaq qoy cavabı özü tapa bilsin. Bu da düzgün strategiyadır, scaffoldinqdir. Məsələ həlli zamanı çətinlik çəkən şagird üçün qaydanı təşrar xatırladıram, yadına salıram. Yəni hazır cavab vermirəm, hazır həll yolu təklif etmirəm. Qaydanı xatırladıram ki, qoy bunu özü həll etsin. Bu da düzgün scaffoldinqdir. Qurup işə başlamadan öncə qiymətləndirmə rubriknə onları təqdim edirəm. Yəni siz sonda nəyəsasən qiymətləndiriləcəksiniz? Hansı fəaliyyətiniz ön plana çəkilir? Uşaqlar bunu bilir, düzgün istiqamət alırlar. Bu da doğru scaffoldingdir. Mətində istifadə olunmuş məcazi mənalı sözləri müəyyənləşdirmək isə heç də scaffolding deyil, çünki bunu uşaqlar özləri etməlidirlər. Yəni biz əgər bunu etsək, şagirdin yerinə bu prosesi biz yerinə yetirmiş olacağıq. Bu da yönləndirmək deyil, birbaşa hazır bilik verməkdir. Ona görə D variantı skafull din ki deyir. Müəllim layihəni icra edəcək şagirdə üzünü tutaraq sənə güvənim sonsuzdur. Sən bu nöqtəsindən gələcəksən, ağlı şagirdsən deyir. Müəllimin bu addımı ilə bağlı doğru olmayan fikirləri müəyyən edək. Mənim şagirdə fasilitatorluq edir, onda özünə inam formalaşdırır, fikri yanlış fikirdir. Çünki burada əslində müəllimin bildirdiyirək effektiv olmayan rəyidir. Şagirdin ağıllı olması onun gördüyü iş deyil. Yəni müəllim bu ağıllı şagirdsən, deməklə o şagirdə emosional rəy bildirir. Yəni bu da heçdə fasilitatorluq deyil və ən əsası özünə inamı formalaşdırmaz, əksinə o uşağı qapalı düşüncə tərzinə salar. Müəllim scaffolding strategiyasını tətbiq edir, əks-aləqə yaradır. Xeyr, yəni də dediyim kimi düzgün rəy olmadığı üçün burada düzgün əks-aləqə scaffoldingdə yoxdur. Müəllim sağlam psixoloq münbit qurur, pedaqoji tələbi reallaşdırır. Bu da yanlışdır. Əksinə sinifdəki sağlam psixoloq münbit pozulmuş olur, çünki bu uşağın emosional ə, rəyə məruz qalması qapalı düşüncə tərzinə keçməsinə səbəb olur. Bizdən zaten doğru olmayan fikirlər istənildi. 1 2 3 doğru olmayan fikirlərdir. E variantı. Müəllimin verdiyi rəy destrüktiv rəyə aiddir. Bu doğru fikirdir. Yəni konstruktiv rəy deyil. Düşüncə tərsinə nəzərəsinə zidd hərəkət edib. Bəli, zidd hərəkət edib. Açıq düşüncə tərzi yox, qapalı düşüncə tərzinə yönəlmiş rəy verib. Şagird üçün təhlükəli bir rəydi. Şagirdə bloklayır. Bəli, bu da ilə qapalı düşüncə tərzinə salır, deməkdir. Doğru olmayanlar 1 2 3. Cədvələ əsasən uyğunsuzluğu müəyyən etmək tələb olunur. Uyğunsuzluq dedikdə doğrunun altındakı yanlışlar, yanlışın içindəki doğruları seçmək lazımdır. Biraz diqqət tələb edən suallardandır. Gəlin plus minus edək, gözümüzün qarşısında olsun. Carl Jung insanları 3 tipə yox, 2 tipə ayırıb ekstravert və introvertlərə. Sigmund Freud biososialoji yox, biologik konsepsiyanın nümayəndəsidir. Edgar Deil yazılıb biologik konsepsiyanın nümayəndəsidir. Əksinlə biologiya ilə bir əlaqəsi yoxdur Edgar Deilin. Kənardan başqasına öyrətmək, başqasının ə prosesini izləmək üçün fikirlər irəli sürüb, yəni biz burada sosialologiyanı da müşahidə edirik. Daniel Golman biologik konsepsiyanın nümayəndəsidir. Bu da tamamilə yanlış bir fikirdir, çünki Golman başqaları ilə münasibət qurmaq, başqalarının ə, özünü yerinə qoya bilmək, empatiya hissini formalaşmaqdan bəhs edir öz nəzəriəsində. Bu da heç də bioloji ilə yox, sosialoji ilə əlaqəlidir. Deməli, fikirlərin dördü də yanlışdır. Doğrunun altındakı yanlışları 1 və 2-ni götürməliyəm ki, uyğunsuzluq ödənilsin. Yanlışın altında isə doğru yoxdur. Cavab 1, 2. B variantı. Üfüqi cəhətlərin təyini mövzusu hansı alt standartın reallaşmasına xidmət edir? Biraz coğrafiya yönümlü, həyat bilicisi yönümlü, təbiət fənləri yönümlü bir situasiyadır. İxtisası bu sahədə olmayan müəllimin bunu bilməməsi heç də Yəni paniklənəcək, narahat olacaq bir durum deyil, çox təbiidir. Çünki hər kəs öz ixtisasının dərinliyini bilir. Həmçinin Azərbaycan dilindən, riyaziyyatdan suallar veririk. Digər ixtisaslardan da anasını suallar salmağımız vacibdir. Baxın, üfüqün cəhətlərinin təyini mövzusu hansı alt standartın reallaşmasına xidmət edir? Burada diqqət yetilsə, kartoqrafik təsvirlərdə istifadə olunan elementləri şərh edir alt standartı. Ə, daha çox uyğun gələcək çünki kartoqrafik təsvirlər xəritələrdir, eskizlərdir, planlardır. Həmin o xəritələrdə biz üfükün cəhətlərini müəyyənləşdiririkdə, yəni bu məzmun itibarıyla daha çox uyğun gəlir. Elə çıxdaş eləməklə də məntiqlə də bunu tapmaq olar. Əgər sizin ixtisasınız deyilsə, məntiqlə, məsəl üçün, canlı ailəmlə bağlı nəsə var, üfükün cəhətlərində yox. Ə, kontur xəritə də iş yaşayış məntəqələrini qeyd edir. Yaşayış məntəqələri ilə bağlı nəsə var, yox. Ə, ölkələrin əlamətləri ilə bağlı nəsa var, yox, ekskursiyalarda kolleksiyalarla bağlı nəsa var, yox. Yəni bunları çıxdaş etsəniz elə yerdə qalacaq A variantı. Sual 10. Yanlış fikri müəyyənləşdirmək bizdən tələb olunur. Məzmun standartları şagirdin hansı bilik, bacarıq və dəyərlərə nail olmalı olduğunu əks etdirir. E, bu doğru fikirdir. Qiymətləndirmə standartları Məzmun standartlarının nə dərəcədə reallaşdığını yoxlamağa xidmət edir. Bu da doğru fikirdir. Qiymətləndirmə standartının 4 səviyyə üzrə müəyyənləşməsi, qiymətləndirmə sxemlərinin, qiymətləndirmənin ədalətli, obyektiv aparılmasına şərait yaratması doğru fikirlərdir. Qiymətləndirmə sxemləri obyektiv qiymətləndirməni təmin etdiyi üçün müəllimlərin meyar müəyyənləşdirməsi o qədər də önəmli deyil. Fikri isə müəllimlər yanlış olan fikirdir. Çünki qiymətləndirmə sxemi nə qədər də obyektivliyi təşkil etsə də, mütləq bir şəkildə formativ qiymətləndirmədə meyarlar müəyyən edilməlidir və bu meyarlar dərsin təhsil nəticəsini ödəməlidir. Müəllim yoldaşlar arasında olan anlaşılmazlıqları həll etmək üçün tərbiyəvi söhbətlər təşkil edir. Bu zaman müəllim hansı nəzəriyyələrlə riayət etmiş olur. Məmlər bu tərbiyəvi söhbətlərlə biz həm uşaqlarda mənəvi dəyərləri formalaşdırırıq, həm bir-birlərininla olan münasibəti yaxşılaşdırırıq ki, aralarındakı anlaşılmazlıqlar, konfliktlər ıı, azalsın. Mənəvi inkişaf nəzəriəsində mənəvi dəyər formalaşdırmaq üçün münasibətləri bir-birinə yaxşılaşacaq deyə emosional intellekt nəzəriyinə bir növ istinad edirik. 1 3 Şagird kollektiv fəaliyyətdə iştirak qaydalarına bələd olsa da, iş bölgüsü zamanı ona verilən vəzifələri icra etmir. Xarakter formalaşmasının hansı mərhələsinə uyğundur? Gəlin yadımıza salaq, xarakter formalaşması hansı mərhələlərdən keçir? Əxlaqi dəyərlərin olmadığı dövr 0-2 yaş, öznəyənənmə mərhələsi 2-6-7 yaş, ənilərlə uyğunlaşma mərhələsi. O da harda? 7-11-12 yaşları əhatə edir. Ondan sonra gəlir qeyri-rasional şuur dövrü, yəni yetməlik, şuur dövrü, yəqinlik. Uşaq qaydalara bilir, amma qaydalara əməl etmir. Deməli, özünü ancaq düşünür, özünü məmnun etməyə çalışır. Bu özünə yönəlmə dövrüdür. Düzgün fikirləri seçməyi tələb olunur. Gəlin plus minus edək. Proaktiv yanaşma göstərən müəllimin baş verənlərlə bağlı əslində əvvəlcədən hazırlanmış planı var. Bu yanlışdır. Reaktiv yanaşma göstərən müəllimin baş verənlərlə bağlı əvvəlcədən hazırlanmış heç bir planı yoxdur. Bu da yanlıştır. Neqativ nəticə ilə qarşılaşan müəllim bəli, ləffədən istifadə bilət model kimi qeyri-verbal müdaxiləyə üst tuta bilər. Belə olan halda nə sinifdə diqqətin dərsdən yayınması halı baş verməz, nə də vaxt ikisi baş verməz. Şagird münaqişələri zamanı seçim çarkından istifadə edilə bilər. Doğru fikirdir. Düzgün fikirlər oldu. Nə 3 4 C variantı. Sual 14. Şagirdin valideyni sinif rəhbərindən daim şagird haqqında neqativ zənglər alır. Valdeyin övladının tədrisi ilə ciddi maraqlanmağına baxmayaraq, bir müddət sonra o sinif rəhbəri ilə ünsiyyətdən yayınmağa başladı. Sinif rəhbəri valideynlə münasibəti yaxşılaşdırmaq üçün nə edə bilər? Deməli, müəllimlər, sinif rəhbəri valideynlə münasibəti yaxşılaşdırmaq üçün nə edə bilər? Dialoq yəni, oxuyaq. Bayramlarda valideynə təbrik mesajı yazmaq, xeyr, belə bir zərurət yoxdur. Sinif saytında xəbər bülleteni yaratmaq. Xəbər bülleteni yaratmaq valdeylərin öz övladları, uşaqları haqqında məlumatlı olmasına gətirib çıxaracaq. Amma burada artıq bu valideyn mənsiyyətdən yayınır. Yəni biz onlarla mənsiyyət qurmaq üçün hansısa bir yoldan istifadə etməliyik. Valdeyni məlumatlandırmaq üçün yox. Şagirdlə bağlı şikayətlər etmək üçün valideynə konfidential iclas keçirmək, zaten elə şikayət etdik, etdik deyə mənsiyyətdən yayındı. Bu da səmərəsiz metoddur. Akademik ilin əvvəlində valideynə salamlama məktubu göndərmək, ilin əvvəli keçib artıq etdiyimizi etmişik. Burada doğru yanaşma D variantıdır. Valdeyin ilə şagirdin müsbət tərəfləri haqqında məlumatlar vermək üçün əlaqə saxlasaq, artıq o valideyndə yenidən inam formalaşdırarıq məktəbə qarşı, təhsil-tədris prosesinə qarşı və valideyn yenidən ünsiyyət yaradar. Verilənlərdən hansı scaffoldinqlə diferensiallaşmanın ortaq xüsusiyyətidir? Hər ikisi dərs prosesində tətbiq olunmalıdır. Xeyr, yəni scaffolding dərsdən kənarda da tətbiq edilə bilər. Hər ikisi bütövlükdə tədris yanaşmasını əhatə edir. Xeyr, e, yalnız scaffolding bütövlükdə tədris yanaşmasını əhatə edir. Diferensiallaşma ancaq dərs prosesindədir. Hər ikisində fasilitasiyadan istifadə olunmalıdır. Xeyr, fasilitasiya yalnız scaffoldingdədir. Diferensiallıqda fasilitasiya olmasa da olar. Hər ikisi bir-birinin içində yer alır, xeyr, əslində diferensiallaşma scaffoldinqin içində yer alan bir prosesdir. Hər ikisinin məqsədi şagirdə olduğu yerdən hədəfə çatdırmaqdır. Bu isə ikisinə də aid olan ortaq cəhətdir. Müəllim əsərin yarısında əsəri oxuyan şagirdi saxlayaraq digər şagirdin davam etdirməsini söyləyir. Lakin şagird yoldaşının hansı hissədə qaldığını bilmədiyindən oxumağa davam edə bilmir. Bu şagirddə affektiv sahənin hansı mərhələsi zəifdir? Mənimə. Uşaq niyə cavab verə bilmədi? Niyə oxuya bilmədi? Çünki yoldaşını diqqətlə dinləməmişdir. Diqqəti dərsi deyilsə, deməli bu uşaq qəbul etmə mərhələsinə hələ gəlib çatmayıb. Hələ tam diqqətini dərsə verə bilməyib. İnformasiyanı düzgün və diqqətlə qəbul edə bilmir. Verilmiş səbəblərdən çayların çəkilənməsinə təsirinə görə ən təhlükəliklərini müəyyənləşdirin. Bu tapşırıq bilgin və təfəkkürün hansı növünə, idraki sahənin hansı mərhələsinə uyğundur? Müəllimlər, ümumiyyətlə ən daha ifadəsi varsa, söhbət gedir təhlil etmək mərhələsindən. Burda həmin bu səbəblər analiz ediləcək, təhlil ediləcək və yuxarı təfəkkür səviyyəsinə uyğun bir fəaliyyətdir tənqidi təfəkkürə uyğun gəlir. Heç bir ardıcıllıq falan tələb olunmur. Bilik olaraq konseptual birlikdən istifadə edilir. Futbol idman oyununda şagidlər hücumu sürətli, dəqiqliklə və eyni zamanda strateji cəhətdən planlı olaraq yerinə yetirirlər. Bu tapşırıq psixomotor sahənin hansı mərhələsinə, biləyin və təfəkkürün hansı növünə uyğundur? Dəyərli müəllimlər, ksamator sahənin təbiiləşmə mərhələsinə uyğundur çünki diqqət yetinin sürətli bir şəkildə strateji planlı olaraq yerinə yetirirlər. Yəni artıq bunu o qədər ediblər ki, bu onlarda vərdiş almalıb. Avtomatlaşmış bacarıqlar müşahidə olunur burada. Uşağın strateji yanaşması, strateji biliyi, strategiyası, o metaqognitiv bilikdir. Təfəkkür olaraq isə heç bir yuxarı təfəkkür burada nəzərə çarpmır. Məntiqi təfəkkürdən istifadə edilir. Yəni məntiqi təfəkkürdə dəqiqliklə yerin yetirirlər, yəni məntiq olaraq o dəqiqliyi fikirləşirlər. 19. Yanlış fikri müəyyənləşdirmək tələb olunur. Altı standartlar dövlətin təhsil verən və təhsil alan qarşısına qoyduğu minimal tələbdir. Effektiv dərsin təşkilinin əsas şərtlərindən biri müəllimin dərsin məqsədini müəyyənləşdirməsidir. Gündəlik dərsi planlaşdırarkən ilk iş dərsin təlim nəticəsini effektiv şəkildə müəyyənləşdirməkdir. Dərsin məqsədini müəyyənləşdirərkən müəllim şagirddə hansı bilik və bacarıqlara inkişaf ettirəcəm yanaşmasında olmalıdır. D variantındakı kimi mənlə keçəcəm yanaşmasında olmamalıdır. Ona görə D variantı yanlış fikirdir. Sonuncu 20-ci sualımız. Torpaqların hə biri açıq sualdır. Yəni biz Açıq olan sualı tapmalıyıq. Torpaqların ən çox deqradasiyaya məruz qalması hansı regionda daha intensiv gedir? Burdan xatırlayır, yadına salır, cavablandırır və bunun konkret bir cavabı olduğu üçün bu qapalı sualdır. Bəc poxta növündən xammal kimi ən çox nədə istifadə edirlər? Bunun da konkret cavabı olduğu üçün qapalı sualdır. Dünyanın siyasi xəritəsində müxtəlif rənglərlə nə əks olunur? Məsələn, falan rənglə dağlar, falan rənglə sular, Bu da konkret cavabı olduğu üçün qapalı sualdır. Yükləndikdən sonra cərayanın mənbəyindən ayrılmış müstəvi kondensatorun lövhələri arasındakı məsafəni 4 dəfə azaldsaq, onun daxilindəki elektrik sahəsinin intensivliyi necə dəyişər? Burada da Hazır bir hesablamadı yerinə yetirib cavabı alacaqlar, amma eyni cavabı söyləyəcəyi üçün qapalı sualdır. Açıq sualınızdır ki, onun müxtəlif cavabları olsun. Məsələn, D variantı. BMT-nin beynəlxalq mübahisələrin tənzimlənməsində rolunu necə dəyərləndirirsən? Hər kəs fərqlicə dəyərləndirir. Hər kəs biri yaxşı dəyərləndirir, biri pis dəyərləndirir, biri orta səviyyədə dəyərləndirir. Yəni burada bir yox, bir neçə cavab əldə olunacaq deyə biz bu suala açıq sualdır deyə bilərik. Əziz müəllimlər, növbəti sınaqlarda, növbəti sınaq izahatlarında görüşənə qədər, sağ olun.